Siyazan rayonunda yerleşen Şuşa bağçalarının ərzaq məhsulları oğurlanır. Bu fotolar rayonun Tofiq İsmailov küçəsində yerleşen bir sayılı Şuşa bağçasından lent alınıb. Şəkillərdən də aydın olduğu kimi bağçanın inzibati binasından çıxan şəxslərin əllərində içərisində ərzaq məhsullarının olduğu ehtimal edilən yük çantaları var. Həmin şəxslər çantaları bağça müdürəsi olan Nabat xanım Əbdülovanın həyat yoldaşının Opel markalı nəqliyyat vasitəsinə qoyurlar. Rayonun iki sayılı uşaq bağçasında da oxşar hadisə baş verib. Rayon sakininin lentə aldığı bu görüntülərdə gecə saatlarında bağçadan çıxarılan yük çantaları bağça müdürəsinin oğlunun avtomobili ilə aparılır. Hadisəni lentə alan rayon sakini daha sonra bağçanın mühafizəçisinə zəng edərək bu barədə ona məlumat verir. Amma mühafizəçi ilə həmin vətəndaşın danışığından məlum olur ki, onun bu hadisədən lap öncədən xəbəri olubmuş. Alo, axşam xeyir. Axşam xeyir. Nəcəsən? Sağ ol. Bağışda gecdə olsa sənin arasıladım. Çağırdım sənə burdan bağçadan. Bir al buradaydın, çağırdım da bildim bax açar var kapının üstündə. Nömrəyə gəl. Eşən də sənin narahat eləyəm, bildin Eşən, dəmirçi. Tanıdın? Eşki oğlansan. Sən özün axıransan bağçada, düzdür vətən. Saat 10 tamamdan su çəkirəm, əmək inansan. Haradan çəkirsən? Çekirəm də sənə niyə bulasın? Mən niyə çayxanadayam bu yanda? Çayxanada sən? Mən dedi testin qabağındayam. Kadrları mən dedi göstərə bilərəm sənə. Sən axıransan oranı, sən qoşulmuşsan baxsan müdürün oğluna. Gözünün qabağında oğurluq edir vaxtıda. Ona mənim neyim lazım, mən oğuz olmamdım ben. Necə? Mən oğuz olmamışım oğlum. Baxa qardaş sən kadrda sənə bir an çekmişəm. Hədi o cifbası onun bağın içindən sənə çəpərində alınan 200-də. Sözən bayrı yola çalışsın. Sən axıransan oranı qardaş. Səni oraya qoyublar ki oranı qoruyasan. O sənə əvvəl ona şərait yaradırsan oğurluğa. Bildin qardaş. Sənə üç qoyublar oraya. Ayıb olsun yenə də deyirəm. O uşaqların haqqıdır. Düzdür sən evi aparmadın onu. Ev aparmadın. Mənim neyimə lazımdır ya bəs otur. Sən deyirsən ki mən orada olmamışam. Necə sən sağ olsun? Mən olmamışam mən gülmürüm. Saat 10 tamamlanan qardaş. 11-ə gəlmir 35 dərə. 30-da gizləm bir dəm. Mən deyim, lazım ya da mən ne axıram, mən o öldürəm. Qardaş, sən bir başa məsuliyyət daşıyırsan, sən oranın axıramısan. Sən oraya qoyublar ki, oraya baxsan müdürü yox, istəyir icra hakimiyyəti gəlib uğurasın oradan, sən ona məlumat verməliydin. Xoşu üçün ödümək istəyirəm sənə. Sən oraya axıram qoyub. Yox, sən axıram qoyub, mən nə daşıyacağım sənə? Mən sənə qanunlu şəkilini deyirəm ki, sən axıran qoyurlar ki bura, sən ona nəzarət edirsən baxçıya, oğurluqdur ya, o bursun. İndi də bağlamışsan, baxçı yedimsən, düzdə çayda üstündə, bilsən mən çayxana deyim. Qapı o həmişə bağlı olur. Biliyorum, həmişə bağlı, o buraya baxçıda bir nömrəldir, bu dəxilənmişəm oradan, baxçı üstündə, azasar olmamalıdır, axıran yerində olmalıdır. Çünki varotu da açar olmalıdır. Sən deyirsən ki, varotu da açar olmalıdır və sən necə girəcəksən içəri? Bayırdasan, dedim, əli baxçıda dur. Mən çağırdım da sən. Bayırdan gəl aşağı çıxardım, bu iki demiyəm qabı, çıxı gəlməyəm bu tərəfə. Bilirəm, nə verir, sən baxçıda olmalısan. Necə mi baxçıda? Nə yaxşıda var. Sən axıransan, sən oğurluğa göz yummamalıydın, sən məlumat verməliydin. Lazım olur, mənə ki, buradan oğurluq eləyir bu.